heç nəyə bağlı olmayıblar. Onlar alim insanlar olublar, o şairlər. Hələ ona görə də onların şeiri, dillər əzbəri olub. Gözəl bir məhsul ortaya çıxsa məhsul belə ortaya çıxıb. Aqil müəllim, çünki elmə əsaslanmayan heç bir şeyin qiyməti olmuyor. Füzuli deyir də, elmsiz şeir, qayəsiz də var kimi. Bəli, bəli. Yəni, deyir ki, Farslarda bir daha söz var, deyir ki, kari bi elm toxmədər şurəsdir. Kari bi elm. Yəni, bu adam bazarıqlı adamdır, əlindən hər iş gəlir. Amma elmi yoxdur, institut tutarmayıb, diplomu yoxdur. Onun onun gördüyü iş bənziyər şoran torpağa səpilmiş toxuma. Dəniz qırağında, Lepedogəndə dəniz qırağında yaşayırsınız da, şoranı torpağa gedib, dəniz qırağında toxuma göyərər o, heç vaxt göyərər. Şorandı axı, əlbəttə. O şorandı. Kari bi elm toxmədər şurəst. Elmə əsaslanmayan iş şoran torpaqda bezərilən bitkiyə bənziyər. Bir də var elmi bi kar, elmi bi kar. Elm var, bazarıq yoxdur. Elmi var, amma helmi yoxdur. O da bənziyər zində dər gürəs, yəni o qəbirdə dirilən ölüyə bənzər. Daşı torpağı yığıblar üstünə, o da orada dirilib, heç yəni gücü çıxa bilməyəcək, məcburdur yəni yıxılıb ölməyə. Ona görə də bu şairlərin böyüklüyü ondadır ki, bunlar əvvəl elm sahibi olublar. Füzulisindən, Nəsimisindən, Nizamisindən. İndi bir daha söz deyim sizə, qoyub dərdim açılıb deyim də. Bugün belə bir tendensiya yaranıb ki, o dövrün dili çətin olub, sadə şeylər oxumaq lazımdır, cavanlarımız başa düşsünlər. Bunu biz dəfələrlə bunu demişik. Ən böyük sənət adamlarımız artıq o işin qəsdindədirlər ki, bunu öyrənmək lazımdır. Məsələn, Füzuli öyrənirik deyək, ya Nəbati öyrənirik. Füzuli öyrənmək bizə təkcə qəzəl mi verir? Hə, oxuduq qəzəli, oxuyan, qulaq asan da dedi ki, sağ ol, bə əzəb oxudun. Yox. Axı Füzulinin qəzəli dini İslam deməkdir, Füzulinin qəzəli tarix deməkdir, Füzulinin qəzəli ürfan deməkdir, fəlsəfə deməkdir, hətta təbabət deməkdir. Bəhri eşqə düşdün ey dil, zövq-i dünyalı unut, balıq oldun, gəl rəhimdən istigün, qani unut. Vallah billah, açın kitabı görün, bu beytlədən bəhs edir. And olsun Allaha, təəccüb edər, başdan ayağa təbabətdir bu qəzəl. Başdan ayağa təbabətdir. Nəbatinin yaradıcılığında gəlin mövzulara üzümüzü tutaq. Daha çox hansı mövzuda onun qələmi yazırdı? Sizcə o ustadlarından daha çox dərs alırdı, yoxsa yaşadığı dövrün, zamanın, günün güzaranın əks etdirirdi? Biz bilirik ki, o 19-cu əsrdə feodalizm dövründə yaşayıb. Əlbəttə ki, o dövrün öz başınalığı, haqsızlığı, siyasi cərəyanlar. Heç şübhəsiz ki, yazıçının və yaxud da şairin əsərində öz əksini tapmalıdır müəyyən qədər. Amma daha çoxluq nələrin üzərinə düşürdü? Çünki onun məhəbbət dolu, həyata çağırıq şeirlər də daha çoxdur. Nəbatinin qəzəliyyatı çox nikbin ruhlu şeirlərdir onlar. Orada, məsələn, Seyid Əzim haqqında biz verdik şeyləyəndə danışdıq, onun 19-cu əsrdə yaşayıb, insanı mühit yetişdirir, söz yox ki, Nəbatinin də yaşadığı mühit ona təsir edib. Amma mən onun ki, qəzəllərini oxuyuram, orada o mühitin Ələ görünür, təsiri olub da. Çox nikbin ruhlu şeirlərdir Nəbatinin qəzəlləri. Özümüz də oxumusuz, mütaliə edirmişiz, görürsünüz. Burada qeydlər eləmişik. Məsələn, bəli. Edərəm dairi Misri Güherdən Ləbriz. Düşsə gör Ləbriz. Onu ya Rəb ki, düşər daməni canan əlmə. Düşsə billah ki, düşər çətri Süleyman əlmə. Edərəm dairəyi. Ondan qabaq deyir ki, çalaram daşa külüngi elə şiirin şiirin. Cami eşqi verə gər xosrovi xuban əlmə. Edərəm dairəyi Misri Güherdən Ləbriz. Düşsə gər ləli ləbi Yusif-i Kənan əlmə. Burada mən diyandım. Bir gün oxuyuram bu qəzəli. İzah edin, xaric edin. İzah edin, daha çox maraqlıdır. Çünki burada ərəb fəsələmiş. Diyandım burada, ilişdim, qaldım. Bu dairə nə deməkdir yəni? Misir bilirik, Misir ölkəsini deyir. Yusuf bilirik ki, Yusuf Peyğəmbərdən gedir söhbət. Yusuf Züleyxa dastan, bunlar hamısı məlum məsələdir. Amma edərəm dairəyi Misri Güherdən Ləbriz, çaşbaş oldum. İndi Allah rəhmət etsin, Ələmdar Mahir gedib, Həzmail gedib, sürbəzir alimlər gedib, kimdən soruşum mən bunları, zəng edeyim. Heç kəs gəlmədi nəzərimə. Durdum, getdim qardaşım gilə. Mənim qardaşım tarix müəllimidir. Getdim gecə ilə, saat 12-1-dir. Getdim, gördüm, yatmayıb, oyaq. Ay, Həzamil, bir daha belə müşkül iş var. Dedi, nədir?
Dedim, edərəm dairəyi, misli görəm. Bax, bunu axtarıb tapmaq lazımdır, bu zəhmət çəkmək lazımdır. Dedi ki, fikrə getdi biraz. Dedi, valla, bu Nabati elə bir şairdir ki, bunun gedib sözlərini oradan buradan axtarsan da tapa bilməyəcəksən. Sən mənə bir gün icazə verginən, mən sabah gəl deyim sənə də bildiğimi. Getdim, müxtəsər edirəm, sabahı diyana bilmirəm, ama tez gəldim. Ay, əziz, tapmışsa, dedi, tapmışam. Ama ağlıma gələn heç yanına oxumamışam bunu, dedim de yine. Dedi, Yusuf Züleyha dastanını bilirsən, Yusuf'u getirdiler, kardeşleri quyuya saldı. Oradan çıxartdılar, apardılar, tazilər, Misir bazarında satmağa qiymət koydular. Heç kəs ala bilmədi onu, çok qiymətliydi, gözəldi, filandı. Bunlar bu reyzan bilirsən, de, dedim, bəli, daha mı bilir, mən de bilirəm. Dedi, hə, şimdi burada Nabati, benim ağlıma belə gəlir ki, Nabati təni eləyir o. Yusuf'i peygamberdi, gözeldi, kin olsun görmüşsün. Onu o Misir bazarında satan adamlara, tazirlere, onların cahilliğine, nadanlığına, onlara kinaye edir ki, ben sizin yerinize olsam, Yusuf peygamberi kise kise kızıl vermerem onu, almaram. Biz ne inersen? Deyir, ben o kızılı gümüşü, axı Misir'in padişahı da kise kise kızıl brilyant göndermişti ki, gedin onu alın. Mümkün olmadı. Ben o kızılları səpərəm bütün Misir torpağını, qızıla gümüşə tutaram. Qoy Yusuf peyğəmbər qızılın üstü, gümüşün brilyantın üstünə yağ qoysun. Bu belə qiymətdir. Ay nə adamlar, siz bunu pulla almaq istəyirsiniz. Aparıb qapınızda qul kimi saxlamaq istəyirsiniz. Bu peyğəmbərdir və Allahın gözəllik müzəssəməsidir bu. Aydındır. Edərəm dairəyi Misri güha. Dairə deyəndə sən demə Misrin bütün ərazisini nəzərdə tutur. O da böyük ərazidir. Bu Misir böyük dövlət. Edərəm daireyi Misri güherdən ləbriz, düşsə gər ləli ləbi Yusuf ikən an əlmə. Mənim əlmədir bu imkan düşsəydi, mən o ləli cəvarahatı döşəyərdim yerə ki, bu böyük peyğəmbər o ayağını qoysun onların üstünə. Burada bir məna da var ki, aha, dünya malına etinasızlıq, bax, dərviş xislət dedir, bax, burada amelə gəlir ki, dünya malına nöş alı da olursunuz, insana qiymət verin. O quldur deyə quyudan çıxarmış, bir əvvəl onun zahirinə baxmayın. Bəs bir daxili aləminə də fikir verin. İnsana zahiri əlamətlərinə görə qiymət verməzlər. Palına, paltarına, ayaqqabısına nə qədər ki danışmayıb, özünü təqdim eləməyib, hələ fikir yürütmə. Ola bilsin çox qiymətli 5000 manatlıq kostyum giyinib. Danışan kimi görürsən, yox, bu adam deyil. Aqil müəllim, onun ən məşhur, amma bu təslim üzərində oxunur da, muğam üzərində oxunmur. Çünki şeirdir, mənim də ən çox sevdim. Firuz, mən bilirəm, siz də çox sevirsiniz bu şeiri. Səba məndən söylə o gül üzərə. Səba məndən söylə o gül üzərə. Bülbül gülüstana gəlsin, gəlməsin. Bu hicran düşkünü, illər xəstəsi, qapına dərmana gəlsin, gəlməsin. Bu bir dənə də maraqlı cəhdi deyim sizə. Məsələn, qəzəllərin oxuyanda gördünüz nə qədər mürəkkəb tərkib, ərəb fars tərkibli ifadələr var. Amma qoşmalarında yoxdur. Maraqlı faktor. Təmiz, hələ bilirlər ki, bizi ilə oturub söhbət edin belə. Fikir verin. Deyir ki, Səba. Səba, məndən söylə ol gül üzərə, bülbül gülüstana gəlsin, gəlməsin. Bu hicran düşkünü, illər xəstəsi, qapına dərmana gəlsin, gəlməsin. Mən qurbanı yollam əmbər tellərin, qünsə dodaqların, püstə dillərin, o lalə ruxsarın, mişkin xalların oduna pərvana gəlsin, gəlməsin. Gözüm çox həsrətdir xumar gözünə, günəş cəmalına, şəkər sözünə, utanıram necə deyim üzünə. Dərdin xəstə canə gəlsin, gəlməsin. Nəbati istəməz sənsiz dünyanı, izzəti, hörməti, şövkəti, şanı. Bir şeyə qalmayıb dəxi cümanı, bu baş o meydana gəlsin, gəlməsin. Görürsün, sadə, bu da onun qoşması. Bax, belə bir ustad idi. Bir muğamla da davam eləyək də, Aqil müəllim. Thank you.
ha da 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 ya ne ye ya ne ye onu yarab ki düşem onu yarab ki düşer damen canan elmem düşsə billah ki düşer çətri Süleyman elmem Çalaram davşə külüngi, elə şirin şirin. Çalaram davşə külüngi, elə şirin şirin. Cami eşqi verə gəmər, Kosrəv-i Xubaman əlmən. Edərəm dav yirəyi, misri cühərdən ləbri. Edərəm dairəyi, misri cühərdən ləbriz. Düşsə gərlər ləbiy, Yusif-i Kənan əlməy. Sağ qidur ver mənə bir cavam, o qan olmuş dayan. Sağ qidur ver mənə bir cam, o qan olmuş dayan. Çarə qıl dərdməm. Ver bir dişə dərman əlmə, ay dad bir dadə. Çox etmə cəfa tapdağı Ey Züleyxa məni çox etmə cəfa tapdağı Belə qalmaz gəl bir güşəy zindan əlməyə Çəkərəm xəncəri əlməyə Çəkərəm xəncər yalmaz, özümü öldürməyən, İgid ölmüş yola gəl, yaxmaz.